أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على رسول الله الأمين وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي أمري وَحْلُلْ اُقْدَةً مِنْ لِسَانِ يَفْقَهُ قَوْلِ Peygamber ve Ali Peygamber'e salavat zikredek. Muhammed ve Ali. Aziz müminler, geçen cümlelerimizde biz ihlas hakkında danışırdık. İhlas, halis niyet yahut qurbeten ilallah. Bir sözle Allah'a hatir iş görmek. Öz niyetini yalnız Allah'a hatir bağlamak ve bunun uğrunda iş görmek. Buna deyirik ihlas. Kur'an-ı Kerim'e baktıkta biz peygamberlerin ihlasını müşahide edirik. Kur'an-ı Kerim Musa peygamber barisinde Qasas suresinin 29. ayesinde, ümumiyyətlə Musa peygamberin əhvalatı bu ayələrdə danışılır, qeyd olunur. Buyurur ki, Musa peygamber Firavunun zülmündən qaçdı, Misirdən çıxdı, getdi bir yerə, bir səhrada, gördü ki, cəmaat öz heyvanlarını, malqarasını suvarırlar. Kənarda iki dənə də qız dayanıb, onlar gözləyirlər ki, bu cəmaat öz heyvanlarına su versin, sonra onlar da öz qoyunlarına su verəcək. Gəlir, yaxınlaşır, deyir, bəs sizə kömək lazımdırmı, sizə kömək eləyimmi? Deyirlər ki, bəli. Bu iki dənə qız Şüeyb peyğəmbərin qızları idi. Qoyun otarırdılar, ondan sonra da öz evlərinə gedirdilər. Musa peyğəmbər gedir, quyudan su çəkir, bunların qoyunlarını suvarır. Qur'an-ı Kerim buyurur ki, ondan sonra kölgəyə çəkilir, sonra buyurur, Rabbi inni lima enzəltə iləyə min xeyrin fəqirun. İlahi, nə xeyir versən mənə, mən o xeyrə möhtacam. Sən nə xeyir versən, mən ona möhtacam. Onu istəyirəm. Özüm heç nə istəmirəm. Sənin verdiyini istəyirəm. Sənin verdiyin mənim xeyrimədir. Bunu deyir, oturur kölgəlikdə. Bu qızlar gedirlər, öz atalarına əhvalatı danışırlar ki, belə güclü bir şəxs idi, gəldi heyvanlarımıza su verdi. Şöyə peyğəmbər bilir ki, məsələ nə yerdədir, Musa peyğəmbərdir ki, Firavunun zülmündən qaçıb, deyir, gedin onu çağırın, deyin ki, atam istəyir sənə əcir versin, muz versin, o əməlin müqabilində bir şey versin sənə. Gəlirlər, Quran buyurur ki, təmşi aləl istihya, həyalı şəkildə gəlir Musa peyğəmbərə, deyir ki, o xanımlardan biri, qızlardan biri, Musa peyğəmbərə deyir ki, atam səni çağırır. Musa peyğəmbər də deyir, mən yolu bilmirəm, siz gedin qabaqda, mən də arxadan gəlirəm. Qabaqdan gedəndə Musa peyğəmbər deyir ki, qalın, siz keçin arxaya, mən qabaqda gedim. Hansı tərəfə getmək lazım oldu, arxadan deyərsiz, mən həmən tərəfə dönərəm. Çünki qadının qabaqda getməsi ədəbə xilafdır. Külək əsir, qadının paltarını o tərəf bu tərəfə verir, qadının əndamı görünə bilər. Ona görə mən istəmirəm ki, mən bu işi bu şəkildə görüm. İstəyirəm ki, həyaya riayət eləyim, əxlaqa riayət eləyim. Keçir qabağa, bunlar da onun arxasınca. Gəlirlər Şüeyb peyğəmbərin yanına. Şüeyb peyğəmbər buyurur ki, gəl yemək ki bizimlə. Gəl yemək ki bizimlə. Musa peyğəmbər buyurur ki, biz elə bir əhl-i beytdənik ki, elə bir
ailedenik ki biz gördüğümüz işin mukabilinde Allah'a hatir gördüğümüz işin mukabilinde müzd istemerik, əcir istemerik. Musa peygamber deyir Şüeyb peygambere. Elbette ilk bakıştan tanımır Şüeyb peygamberi. Deyir, biz elə bir ailedenik ki Allah'a hatir iş görürük ve bunun müqabilinde insanlardan bir şey istemerik. Bunu Allah'a hatir eləmişik. Şüeyb peygamber de buyurdu ki biz de seni Allah'a hatir dəvət edirik. Bu senin işinin müqabilinde değil. Biz Allah'a hatir insanları yedizdiririk. İşivin muzdu değil. Gel ye. Allah'a hatir gel ye. Musa peygamber ondan sonra gelir. Bu onun ihlasıdır. Musa peygamber işi görende ihlasla gördü. Allah'a hatir iş gördü. Hiçbir şey ummadan, hiçbir əcri ummadan Allah'a hatir yani bu. Siz görürsünüz ki imamlarımızın hayatında qeyd olunub. İmam Həsən ilə İmam Hüseyn əleyhissalamın hayatında qeyd olunub. Bir nəfər Haşimi ilə Əməvi mübahisə eləyirlər. Bu deyir ki, mənim nəslim çox səxavətlidir. Əməvi deyir, yox, mənim nəslim çox səxavətlidir. Deyir, yoxlamaq üçün gedək, hərəmiz öz qəbiləmizdən bir şey alaq, pul alaq. Ondan sonra görərik ki, kim nə qədər səxavətlidir. Ondan sonra onların pullarını qaytaracaqıq. Haşimi gəlir İmam Həsən əleyhissalamın evinə. Dastanı, əhvalatı İmam Həsənə danışır ki, mən bir əməvi ilə mübahisə eləmişəm. İstəyirəm ki, səxavətlərimizi yoxlayaq. Həzrəti Həsən əleyhissalam neçə min dinar pul verir ona, dinar, qızıl pul. Sonra göndərir İmam Hüseyn əleyhissalamın yanına. İmam Hüseyn əleyhissalam da əhvalatı biləndən sonra elə o miqdar ki İmam Həsən vermişdi, İmam Hüseyn də həmən miqdarı verir. Deyir, əgər qardaşım çox versəydim, mən də çox verərdim. O, o qədər məsləhət bilib, mən də onu aşa bilmərəm, ondan qabağa keçə bilmərəm. Həmən mi? Sonra göndərir Abdullah ibn Cəfərin yanına, xanım Zeynəbin həyat yoldaşının yanına ki, çox varlı insanlardan olur. O da həmən miqdarı verir, deyir, mən onlardan qabağa düşə bilmərəm. Beləliklə, böyük bir məbləğ yaranır. Bu Əməvi də gedir indi öz qohumlarının yanına, indi nə qədər verirlər, vermirlər. Gəlirlər indi, qərarlaşan günü gəlirlər ki, öz nəsillərinin səxavətlərini göstərsinlər. Təbii ki, İmam Həsən, İmam Hüseyn və Abdullah ibn Cəfərin pullarının, verdiyi pulların, bəxşişlərin müqabilində onun gətirdiyi bəxşiş heç bir şeydi. Və o başını salır aşağı çıxıb gedir, deyir, doğrudan da elə Peyğəmbərin nəsli haşimilər səxavətlidir. İndi qərar belə idi ki, yenə bu pulu qaytarmalıdır. Bu pulu ehtiyacı yoxdur ki, alsın özü üçün. Qaytarmalıdır. Aparır ki, bir-bir pullarını qaytarsın. Gəlir İmam Həsən əleyhissalamın evinə. Deyir ki, yəbnə Rəsulullah, biz bu cür sözləşmişdik ki, bəs yenə pulu qaytararıq. Gələ pulunu gətirmişəm. İmam Həsən əleyhissalam ona buyurur ki, biz Allahın yolunda verdiyimizi geri almarıq. Qurbətən ilallah verdiyimizi, fi səbilillah verdiyimizi geri almarıq. Onu mən sənə vermişəm. İmam Hüseyn əleyhissalam, Abdullah ibn Cəfər də həmən sözü deyirlər. Kərbəlada görürsünüz ki, o xanım öz övladına, ana öz övladına vəsiyyət edir, get İmam Hüseyni müqabilində şəhid ol. Əgər şəhid olmasam, südümü sənə halal eləmərəm. Gedir şəhid olur, təzə evlənmişdi, Vəhəb adında bir səhabə idi. Xristiyan idi, müsəlman olmuşdu. Bir aydı evli idi. Gəlir şəhid olur. Düşmən onun başını atır anasının xeyməsinə. Anası götürür oğlunun başını öpür, qoyur sinəsinə. Deyir ki, indi sənə haqqımı halal eləyirəm.
halal eləyirəm, doğrudan da sən İmam Hüseynin qabağında öz canından keçdin. Sonra başı götürür, atır düşmənin üstünə, düşmənə tərəf. Deyir, biz Allahın yolunda verdiyimizi geri almarıq. Həmən xanım da o sözü təkrar eləyir. Buna deyirlər, ixlas. Həzrəti Əli əleyhissalamdan soruşurlar ki, ya Əmir əl-Müminin, sən artıq bəsdir də bu qədər cəmata kömək eləyirsən, infaq eləyirsən, infaq eləyirsən, o qədər ayələr nazil olub, sənin səxavətini o qədər tərifləyib, Allah Taala Peyğəmbər tərifləyib, sən doğrudan da səxavətli insansan, day bəsdir bu qədər verdin. İmam Əli əleyhissalam buyurur ki, deyir, and olsun Allaha, əgər bilsəm ki, biri qəbul olub, day vermərəm. Mən ümid eləyirəm, mən qurbətən ilallah verirəm ki, ümid eləyirəm ki, inşallah bunları Allah Taala qəbul eləyəcək və qiyamətdə mənim dərdimə dəyəcək. Buna deyərlər ixlas. Deyərlər ixlas. Həmişə döyüşlərdə görürdülər ki, Həzrət Əleyhisselam qəmgindir. Döyüş qutarıb, İslam qələbə də çalıb. Amma Həzrəti Əli qəmgindir. Ya Əmir əl-Müminin, ya Əli, nə üçün qəmlənirsən? Deyir, çünki mən həmişə gedəndə şəhadət niyyəti ilə gedirəm. Allahın yolunda can vermə niyyəti ilə gedirəm, amma hələ də nəsibim olmayıb. Həzrəti Peyğəmbər buyurdu ki, ya Əmir əl-Müminin, ya Əli, sən narahat olma. Elə bil, mən görürəm Ramazan ayında sən şəhid olarsan, sənin başının qanı ağ saqqalını boyadacaq. Deyir, ya Rəsulallah, həmən vaxtı dinim salamat olar. Peyğəmbər buyurdu, bəli, dinin salamat olar. Dinin yerində olar. Deyir, onda narahatçılığım yoxdur. İmam Hüseyn əleyhissalam Kərbəlaya gedir. Kərbəlaya gedir, atın üstündə birdən istirca kəlməsini təkrar eləyir. İnna lillah və inna iləyhi raciun. Bunu adətən ölüm xəbəri eşidəndə ya bir ölüm itim olanda müsəlmanlar təkrar eləyirlər. Müsibət baş verəndə təkrar eləyirlər ki, biz Allah tərəfindən gəlmişik və Allah tərəfinə də qayıdacağıq. Əli Əkbər atasının bu sözünü eşidəndə, İmam Hüseynin bu sözünü eşidəndə, dedi, atacan, nə üçün istirca kəlməsini təkrar elədin, dilvə gətirdin? İmam Hüseyin əleyhissalam buyurdu ki, ani şəkildə məni yuxu apardı, yuxuya daldım. Və hatifdən bir səs eşitdim, qeybdən bir səs eşitdim ki, bunlar ölümə tərəf gedirlər. Bu karvan ölüm karvanıdır, şəhadətə doğru gedirlər. Dedi, əvələsnə aləl haqq. Atacan, biz haq deyilik, həqiqətin tərəfində deyilik, doğru olanlar deyilik mi? Dedi, bəli, haqqıq, onda bizim nə qorxumuz var? İxlaslı insan yəni bu. İxlaslı insan üçün fərq eləməz hardadır, nəçidir. İşin, ixlasın əməllərin, əlamətlərindən biri budur ki, işin növü bunun üçün fərq eləməz. Hansı növ iş olursa olsun. Süpürgəçi də olsa süpürür. Amma onu ixlasla eləsə Allahın dərgahında qiyməti var, dəyəri var. Amma bir insan xütbə də oxusa, amma onu ixlasla eləməsə, namaz da qılsa, onu ixlasla eləməsə, vaylun lil musallin ittihamı ilə üz-üzə gələcək. Vay olsun namaz qılanların halına. O namaz qılanlar ki, onlar ixlasla namaz qılmırlar, riya eləyirlər. Amma həmən süpürgəçi cənnətə gedəcək. İxlasın əlamətlərindən budur ki, işin növü mühüm deyil. Hər kəs qurbətən ilallah iş görməlidir. Mən burada qeyd eləmişəm, özüm üçün bir Qur'an ayəsi qeyd eləmişəm. Həzrəti Peyğəmbərə Allah Teala əmr eləyir. Qulillah thumma zərhum. Bütün nə olursa olsun, hansı iş olursa olsun, de Allah.
Sonra boşda onları. Onlara fikir verme, əhəmiyyət verme. Yalnız sən Allah de. Her işte şuarın Allah olsun. Ondan sonra ne eləyəcəklər, ne eləməzlər, qəbul eləyərlər, eləməzlər. Onların fərqinə baxma. Qulillah, de Allah, fümmə zərhum. Sonra onları bırax. Bırax getsinlər. İxlasın əlamətidir. İşin növü mühüm deyil. İmam Hüseyin Aleyhisselamın xeyməsində, Aşura gecəsində görürsünüz ki, bir nəfər zarafat eləyir, bir qrup zarafat eləyir, bir qrup gecə namazı qılırdı. Nə üçün? Çünki fərq eləməz. Əsas odur ki, Hüseynin xeyməsində olasan. Əsas odur ki, Hüseynin bayrağı altında olasan. Zarafat eləyəndə nə olar? Halal iş olsun, haram iş olmasın. Allah bəyənən olsun. Qur'an-ı Kerim'de diğer surelerde mən qeyd eləmişəm Tövbe suresi 120-121. Ayələr çok maraqlı ayələrdir. Allah Teala buyurur, o cihada getməyib veya gedib iştirak eləyib eləməyib ümumiyyətlə öz işləri ilə məşğul olan insanlar barəsində Allah Teala ayə nazil eləyib. Bir qrupu ön cərgədə gedirdi, bir qrupu arxa cərgədə gedirdi, bir qrupu nə bilim yemək bişirirdi, bir qrupu təmizlik işlərinə baxırdı. İndi hərbidə necədir? Hər kəsin bir işi var da, hər kəsin bir vəzifəsi var. Biri oxçulu, biri nizəçidir, biri qılınçıdır. Allah Teala Qur'an-ı Kerimdə buyurur: "La yusibuhum zama'un və la nasabun və la məxməsətun fi səbilillah." Allah yolunda, Allah'a xatir, hər hansı bir susuzluq, dərdsər, çətinlik, acılıq fərq eləməz. Və la yataunu mawtian yaghizul kuffar. Kafirləri alçatmaq üçün, qəzəbə salmaq üçün hər hansı hərəkət eləyirlərsə, manevrlər eləyirlərsə fərq eləməz. Və la yanaluna min aduvin neylan. Və yaxud düşmən tərəfindən hər hansı bir çətinlik, hər hansı bir ordu ilə üz-üzə gəlirlərsə illa kutibə lehum bihi amalun salih. Hamısında fi səbilillah oldu fərq eləməz. Allah Teala hər bir iş üçün bir dənə əməli salih yazır bunlara. Bunların namə-i əmalına bir dənə savab yazır. İstər susuzluq olsun, istər aclıq olsun, istər çətinliklər olsun, hər hansı bir əməl oldu olsun. Amma fi səbilillah oldu, Allah Teala buyurur ki, savab yazıram. Biri elmlə məşğul ola bilər, biri müəllimdir, biri mühəndisdir, biri digər işlərlə məşğuldur, biri ustadır, bənnadır, biri fəhlədir. Fərq eləməz. Əskərlikdə görürsən ki, əskərlər arasında adətən davadalaş düşür, elə bəzi mənasız söhbətlərə görə. Nə üçün ki, bu ruhiyyə yoxdur. Qurbətən ilallah ruhiyyəsi olmadığı üçün o, məsələn, silib süpürməyi özü üçün qəbahət bilir. O birisi kartof soymağı özü üçün qəbahət bilir. Hər hansı bir işi özü üçün qəbahat bilir. Amma burada bir söz olsa, qurbətən ilallah, bir söz, bir ruhiyyə, qurbətən ilallah, Allaha xatir. Allah Teala buyurur ki, hansı iş olursa olsun, birincisi halal iş olsun, ikincisi də qurbətən ilallah olsa, Allah savab yazır. Ayətullah Meşkini var idi, Allah rəhmət eləsin, getdi Allah'ın rəhmətinə, onun tərcüməsi, Quran tərcüməsi də indi bizim dildə də tərcümə olunub. O, Möhsin qiraətiyə müraciət edir ki, Möhsin qiraəti Qurana, Quran dərslərini keçir, Quran dərslərini. Tələbələrə Quran öyrədir. Deyir ki, mən öz dərsi xaricimi verirəm sənə, savablarını verirəm sənə, sən öyrətdiyin o Quranın savablarını ver mənə. Fərq eləməz. Deyir, yox, razı olmur təbii ki.
Dedi yok, hele herkesin sevabı özüne kalsın. Her bir iş Allah'a hatır oldu, onun fergi yoktu. Sonra ayete buyurur. Buyurur ki İnnallaha la yudî'u ecrel muhsinin. Allah yaxşı iş görenlerin ecrini zay eləməz. Onları aradan aparmaz. Kim ne gördü, Allah Teala onun sevabını verecek. Ve la yunfikuna nefaqatan sagireten ve la kebireten ve la yaqta'una vadiyan illa kutiba lahum liyajziyahumullah ahsana ma kanu ya'malun. Her hansı bir Allah yolunda bir mal paylayırlarsa, ister bu malın büyük değeri olsun ya küçük değeri olsun, büyük hacmi olsun ya küçük hacmi olsun, çok olsun az olsun fark etmez. Her hansı Allah yolunda bir emel eliyirlerse Allah Teala onun sevabını onlar için yazır. Ve her hansı bir yere gittiler Allah'a hatir, bir cihada gittiler Allah'a hatır, Allah Teala onlar için yazır. Allah Teala onların ettiklerinden daha yaxşı savabı onlar için yazacak. Ve daha yaxşısını onlara qaytaracak. Bu ihlasın ruhiyyəsidir. Əlamətidir ki insan buna fikir versin. Ve eğer insan buna fikir verse, öz üstünde işlese, insan bilir ki benim hansı əməlimde ihlas var, hansı əməlimde ihlas yoxdur. Tabii ki ben demirəm ki insan inkişaf eləməməlidir, yuxarıları düşünməməlidir, düşünməlidir. Yaxud məsələn bir məqamda, bir yerdə, bir dərəcədə qalıb da qabağa getməyəsən. Xeyr, get. Amma fi səbilillah qurbətən ilallahı unutma. Əgər qurbətən ilallah oldu, Allah da sənə kömək olar. Allah da sənə kömək olar və Allah Teala sənə elə yollar açacaq ki, özün heç gözləmirdin həmən yollar. İxlasın bu təsiri də var. Dünya qanunlarında, ümumiyyətlə, materialist dünya görüşündə məsələn, iki nəfər dalaşır, biri haqdır, biri batil. Dünya ikisinə nisbət eynidir. Fərq eləməz. Dünyanın gözündə, təbiətin gözündə bu haqdır, bu nahaqdır. Məsələn, buna kömək lazımdır, o birisinə yox. Təbiətin gözündə, materialist dünya görüşündə elə bir meyar yoxdur. İkisinə nisbət eynidir. Hansı qalib gəldi, o yaşayır. Ama ilahi dünya görüşünde ise eyni değil, ayrı ayrıdır. Allah kömək eləyir haqq olana. Allah kömək eləyir haqq olana. İslam dünya görüşünden, materialist dünya görüşünün fərqlərindən biri de, əsas fərqlərindən biri de budur. Biri ədalətli olsun, biri zalim olsun. Dünyanın gözünde fərq eləməz. Ama Allah'ın gözünde fərq eləyər. İslam buyurur ki, Allah ədalətli olana kömək olar. Allah ədalətli insanın tərəfindədir. Haqq ədalətli insanın tərəfindədir. Buna görə bütün əməllərimizdə qurbətən ilallah ixlas ən ümdə şərtlərindən biridir və Allah Teala'nın dərgahında bir meyar var, o da fi səbilillah. Mən keçən səfər də qeyd elədim. Və bu səfərdə məsləhətdir ki, insan bir daha eşitsin ki, Ühüd müharibəsində bir qoca var idi, getdi, öldürülmüşdü həmən döyüşdə, müsəlman idi. Müsəlmanlar deyirdilər ki, xoş sənin halına. Amma Həzrəti Peyğəmbər buyurdu ki, nə bilirsən, nə üçün elə sözü deyirsən? Dedilər, bəs yaşın bu vaxtında, axır vaxtlarında Allah Teala buna şəhadəti qismət elədi. Dedi, nə bilirsən, o şəhiddir. Dir, görmürsən, gəlib Allah yolunda cihad elədi və şəhid oldu. Dedi, o şəhid deyil. O gəlmişdi ki, bir uzunqulaq qənimət əldə eləsin. Uzunqulaq üçün gəlmişdi. Və o qatilul himar adı ilə məşhur oldu. Uzunqulaq uğrunda öldürülmüş şəxs. İxlas ən incə bir nöqtədir. Bəzən şeytan insanı aldadır.
İhlasına insan fikir verməsi şeytan aldadır. İnşallah Allah Teala bizləri ihlaslı bəndələrindən qərar versin. Allah Teala bizləri bağışlamamış dünyadan aparmasın. Allah Teala İmam-ı Zaman Aleyhisselamın zuhurunda təcil eləsin. Bizləri o həzrətin əskərlərindən qərar versin. Allah Teala İslamın, Qur'anın düşmənlərini məhv nabud eləsin. İslam'a, Qur'an'a xidmət eləyənləri hər yerdə qalib və müzəffər eləsin. Allah Teala bizləri Qur'an və Əhl-i Beytin nuru ilə yaşatsın, Qur'an və Əhl-i Beytin nuru ilə dünyadan aparsın inşallah. Və salamu aleykum və rahmetullah və barakatuhu.